Tamara Əhmədova adım, 17 yaşındayım, 2006 doğumluyum, İstanbul'da doğulmuşam. Burada böyümüşəm, nənəm baxır, babam baxır mənə. Atam psixik xəstəsidir, o da Naxçıvanda xəstəxanada yatır. Anam 2 aylığından atıb çeylənən, atam da ondan sonra hələ özü olubdur. Nənəmin yanında o qədər böyüdüm, nənəm də yəni, çox əziyyət çəkən qadın olub, mən də. Yəni, mən öz həm əziyyətlə, həm demişəm, gülmüşəm, yemişəm, içmişəm, böyümüşəm, həm işləmişəm. Həm özümü tıqılı şeydən bilər, özümü mutlu eləməyə çalışmışam ki, nədə özüm bu şeyi özüm istəyib eləyirəm, heç kimin zorluğu ilə deyil. Tamara çox belə çox çətinlik çəkib. Ailə vəziyyəti də çox ağır olub. 2 yaşından nə ana ataya həsrət qalıb bu uşaq. Atası xəstədir. Ancaq elə şeylər var ki, o Tamaranı yıxmadı da. Tamara çox necə deyərləri, çox həvəslidir. Ey vətən, ana vətən, heyranam sənə vətən, dupduru göllərin var, yamyaşıl çöllərin var. İlk hərfdən başladıq, əlifbanı biz bir ayı ondan bitirə bildik. Çünki o qədər oxumağa həvəsli idi ki, bir gündə, məsəl üçün, biz ondan 2 hərf də öyrənə bilirdik, 2 söz öyrənə bilirdik. Məsəl üçün, riyaziyyatdan çox qabiliyyətli uşaqdır. Riyaziyyatdan, məsəl üçün, ondan çox asandır. Çünki oxumağa həvəsi çoxdur uşağın. Məktəb olduğunu öyrənəndə o qədər sevindim ki, dedim, yəni, məni də afarınlara, mən də oxuyum. Çünki oxumaq istəyən mutsuz var idi, burada da almırdılar. Dedim, bəlkə ora ala bilər, yəni, bir umut, özümə bir umut bildim. Gələndə də zətən acım mənimə sağ olsun, o da kömək elədi, sonra başladım oxumağa. Yəni, ilk günü o qədər mənim sevincisi keçdi ki, burada. İlk günü başlayanda ürəyim belə pırpır atırdı ki, çünki mən həyatımda ilk dəfə məktəb gördüm. Yəni, Türk məktəbinə də getməmişəm burada, yəni bizim məktəbi də görməmişdim. Onun üçün də ilk günü o qədər belə içimdə şey olur. Çünki 17 yaşındakı bir qız ilk dəfə bir məktəbə girməsi çox fərqli bir şeydir. Heç kim inanmırdı ki, mən girəcəm məktəbə oxuyacam. Çünki deyirdilər, gelib çıxılı qızların içində oxuyasam, bu yaşdan sonra oxumaq olar. Mən də həmişə onlara dedim, niyə də olmasın, niyə də oxuya bilməyim. Yəni, neçə insanlar oxuyub, yəni, neçə iş sahabı olub, mən niyə oxuya bilməyim. Onun üçün həmişə öz ayaqlarımın üstündə durmaq istədim, işlədim, yəni, evdə özüm oxumağı öyrəndim. Yəni, ona görə birinci sinifi mən burada test qutardım, ikinci sinifin dərslərinə keçdim. Tamara 18 yaşına keçib, 17 oldu, 18-ə keçər. Ancaq heç zaman getməyib, həmişə arzusu olub ki, ağ köynək giysin, bütün yaşıdları ilə bərabər partada otursun. Ona görə mən onu seçmədik biz onu. Oturur necə lazımdır balacalarla bir yerdə, uşaqlar da ona öyrəşib, hamı Tamara bacı, Tamara bacı. Sinifimizdə ən belə, məndən sonra Tamaradır, nə mənada. Uşaqlara da nəzarət eləyir, öyrətməyi də bacarır, özü də onlarla bərabər yavaş-yavaş öyrənir. İşdə də burdan çıxıram, avtobusa minirəm, oradan iş yerinə, işdə də maşınçıyam. Yəni, orada saat 8-ə qədər işləyirik, 8-də də yolumuz uzaqdır, oradan gəlir evə. Evdə belə yəni, dərslərim, yeməyim, içməyim belə, saat 12-də də belə yatıram, sonra səhər bir də dururam. Mən də Mübariz Məsmov kimi inşallah böyüyüb, elə uşaqları, yəni varım olduqdan sonra elə mənim kimi oxumayan uşaqları oxutdurmaq istəyərim. Çünki yəni, bilər, onlar da bilərlər ki, bizim dalımızda da belə böyük biri var. Çünki yəni, insan dalımda olan birini bildik, güvəndikdən sonra insan hər şeyi eləyər, hər şeyi bacara bilər. Sakitdir gündüzlərin, coşqundur dənizlərin, sən dünyanın gözüsən, taleyimin özüsən, sevirəm bayrağını, öpürəm torpağını.